Azərbaycan tarixində elə bir kütləvi hərəkət tapmaq çətindir ki, ölkənin mənəvi və siyasi simasını Azərbaycan xalq cəbhəsi kimi dəyişdirmiş, təzələmiş olsun. İlk dəfədir ki, əhalinin ən geniş təbəqələri tarixin obyekti kimi deyil, subyekti kimi çıxış edərək öz müqəddəratını həll etmək cəsarətində bulunmuşdu. 100 illər boyu ağzına sualıb oturmuş sadə insan Nəhayət dilə gəlmişdi. Onun ilk sözləri, ilk nitqi bəlkə də kimlər üçünsə naşı və qaba görünə bilərdi, lakin azadlıq tərəfdarları üçün bu sözlər sehrli musiqi kimi səslənirdi. Hər bir müəssəsədə, hətta əldən ayaqdan uzaq kiçik yaşayış məntəqələrində də Azərbaycan xalq cəfəssi şöbələri öz-özünə yaranırdı. Təbii şəkildə qurulan yığıncaqlarda İlinc azad müzakirələr, ilinc azad seçkilər keçirilirdi. Bu fikirlər politoloq Hökmat Haczadənin Demokratiya gediləsi uzun bir yol kitabından götürülüb. 16 il xalq cəphəsinin təsis olunma günüdür. Xalq cəphəsi nadir təşkilatdır ki, Azərbaycan xalqının özünün müdafiə haqqı kimi təşəkkül tapdı. Zaman o zaman idi ki, ərazimizə düşmən təcavüzü başlamışdı, vətəndaşların həyatına məsul olan dövlət aparatı isə bu problem qarşısında mağmum və çarəsiz idi. O an xalqın qeyrətli və cəsarətli nümayəndələri xalq cəphəsinin yaranışına ehtiyac duydular. Bu bizim siyasi tarixdə nadir hadisələrdəndir. Xalq cəphəsi yarandı və öz bəyan etdiyi ideyalar uğrunda bəziləri siyasi qısqanclıqdan deməsə də misilsiz işlər gördü. Könüllü özünü müdafiə batalyonlarının yaradılması qaçqın və məcburi köçkünlərin yerbəyər olunmasına diqqət və qayğını xalq cəbhəsi hakimiyyətdə olmaya-olmaya olmaya dövlətdən daha yaxşı və qabiliyyətli şəkildə gördü. Fərarların meydan suladığı indiki zamanda təkcə bu faktı səsləndirmək kifayətdir ki, Xalq Cəbhəsi vətən torpaqlarının müdafiəsində 5000-ə yaxın şəhid verib. Bu təşkilatın sıralarından Allahverdi Bağirov, Əliyar Əliyev Rəmis Qəmbər kimi gerçək milli qəhrəmanlar çıxıb. Qısa hakimiyyət dövründə Xalq Cephesi bu gündə millətimizin iftixar duyacağı hadisələrə imza atdı. Milli valyutanın dövrüyə buraxılması, Qarabağ cəbhəsində uğurlar, test üsulunun tətbiqi, rus qoşunlarının ərazilərimizdən çıxarılması və s. Bütün bunlarla yanaşı heç kim dana bilməz ki, o zaman milli hisslərin, vətənpərvərliyin ən coşquulu günləri, anları olub və bu heç nə ilə müqayisə edilə bilməz. Xalq səhpəsi hakimiyyəti və onun lideri ex-prezident Əbilfəz Elçibə ən qatı əlehtdarları, bəd xahları belə rüşvətxor idilər, quldur, yalançı, talancı, zülmkar idilər deyə bilmir. Çünki o hakimiyyət bütün qüsurlarına rəğmən mahiyyətcə xalqçı idi, xalqa qənimkəslənlərdən değildi. Ona görə də bu gün insanlar Xalq cəbhəsini daha çox hakimiyyətdə qala bilməməkdə ittiham edir. Nəyinki indiklər kimi zəli kimi kreslodan yapışub qalmaqda kürsü üçün bütün dəyərləri tapdalamaqda. Xalq cəbhəsi yaranışından üzübəri bir an fasilə götürmədən, tənəffüsə çıxmadan demokratiya, azadlıq uğrunda prinsipal mübarizə aparanların təşkilatıdır. Bizim insanlar təqvimlə kütləvi tanış olmazdan əvvəl illəri əlamətlər, hadisələrlə yada saxlıyıblar. Məsələn, bərk qar yağan il, almanın bol məhsul verdiyi, quraqlıq keçən il və s. deyilib. Əgər biz təqvimi indi şərt olaraq ləğv etsək, sizi əmin edirəm ki, xalq cəfpsinin bioqrafiyası hesabına illəri, günləri də qədimdə olduğu kimi əvəzləmək olar. Məsələn belə, ən çox siyasi məhbuslarımızın olduğu il, qərargahımızın partladığı il, ən güclü mitin keçirilən gün, aclıq elan edilən ay, Əli Kərimlinin evinin qabağında çaqqalların ulaşdığı həftə və s. Xalq cəbhəsi belə zəngin, döyüşkən təşkilatdır. Çox təəssüf ki, elə alayarımçı təfəkkür sahiblərini də görürük ki, bu təşkilatın üstünlüyünü, yəni illərdir sımmadan mübarizə aparmasını ona irad kimi tuturlar. Deyirlər ki, 20 neçə ildir mübarizə aparırsınız, nə olsun? Heç nə ki dəyişməyib. Niyə mitin qazadan çıxıb? Gəlin qeyb elə, Xalq cəphəsinin illərlə mübarizə aparmasına rəğmən hələ də müxalifətdə qalması tənqidə layiq olsa da, bu tənqiddən daha ağır və daha ciddi həmin mübariziyə qırağından durub tum çıtla, çıtla laqeytiyəsinə bahanalar layiqdirlər. Çox şükür ki, Xalq cəphəsi elə bir ərdam sahibidir ki, Ona yönələn ədalətsiz tənə və məzəmmətlərdən heç zaman usanmaz, ruh düşkünlüğünə qapılmaz. Heç kimədən minnət qoymadan işini davam etdirər. Ona görədir ki, ağır repressiya şəraitinə, daimi təqiblərə baxmayaraq bu partiya siyasi sistemin avangardıdır. Heç bir partiyada xalq səhpəsində olduğu kimi qan təzələnməsi, təbii boy artımı getmir. İndi eşidəcəyiniz faktlar bəlkə də sizin üçün adiləşib. Bəlkə də bir çoxlarınızın bundan xəbəri yoxdur. Lakin bu faklar Azərbaycanda yalnız bir təşkilatla, Xalq Cəbhəsi ilə bağlıdır və onlar heç də təsadüfi deyil. Sadalayaq. Xalq Cəbhəsi yeganə təşkilatdır ki, onun sədrləri xalqın problemi altında təkcə mənəvi mənada yox, fiziki mənada da başlarını, qollarını əziblər, xəsarət alıblar. İndi kimin nə deməsindən asılı olmayaraq hər ikisi dər yüksək əxlaqi keyfiyyətlərlə seçilib. Onların leksikonunda, davranışında siz bircə epizodla tapa bilməzsiniz ki, cirli, qanacaqsız siyasi etqadan kənar olsun. Buna baxmayaraq, siyasi tariximizin ən pis, qanacaqsız rəftarına məhz onlar məruz qalıb. Fəqət bu çirkin rəftar da onları ağayanalıqlarından endirə bilməyib. Onlar təmkinli, ləyaqətli davranışları ilə opponentlərini daim mənəvi və siyasi cəhətdən əzib, gücdən, taqətdən salıb. Bu gün xalq cəfəsi liderlərinə qarşı təhqir siyasəti yürüdən adamların adı ən hörmətsiz kateqoriyalar arasında yer tutur. Xalq cəbhəsi yeganə təşkilatdır ki, bir neçə aylıq periudu çıxsaq 14 ildir qərargahsızdır. Qərargah oxs olmadan öncül olmağı bacaran yeganə təşkilat Xalq Cəbhəsidir. Xalq Cəbhəsi yeganə təşkilatdır ki, birinci sədri 4 ildən artıq faktiki ev dustaqlığı yaşayıb. Xalq Cəbhəsi yeganə təşkilatdır ki, hazırki sədrinə 14 ildir pasport verilmir. Səhət üçün pasportu olmasa da, sədrinin sözü dünyanın məğribindən məşriqinəcən yayılan yeganə partiyadır Xalq Cəbhəsi. Xalq Cəbhəsi yeganə təşkilatdır ki, onun sıravi üzvündən sədrinə qədər hamısı vətən, azadlıq, demokratiya yolunda başlarından keçməyi əməli fəaliyyətləri ilə sübut ediblər. Bir dəfə Sabir Rüstəmxanlı yazmışdı ki, cəfəçlərin kürəyindəki dubinka üzlərini bir-birinə calasan, onların uzunluğu ekvatoru 3-4 dəfə aşa bilər. Əbülfəz Elçbəyə həsr etdiyi şeirdə Ramiz Rövşənin dediyi sözlər bu gün tamamilə Xalq Şəfəsinin ruhunu əks etdirir. Şair yazırdı: "Bircə tilsimin var, sevgi tilsimi. Kim qırar tanrıya bağlı bir simi?" Xalq Şəfəsinin 25 illik yubileyində Əli Kərimli bu sevgi sırrından bu sevgi tilizimindən bəhs edib yaranışından üzü bəri rəsmlə qeyri-rəsmi cəbhəçi olan o ruhu daşıyan hər kəsi təbrik edərək bu yolda canını fəda edənləri rəhmətlə anaraq sözü Əli Kərimliyə verəcək. O bizə Xalq Cəphəsinin sevgi sırrını əqlədəcək. Böyük çətinliklər qarşısında Xalq Cəphəsinin üzvləri duruş şərtlər. Heç bir məhrumiyyət bu insan